Fasadı Ağlay daşla üzlənilmiş 3 sotda 6 otaqlı həyət evi təqdim edirəm. Paket sənədlidir dəyərli izləyicilərimiz. Evin də torpağında kupçası var. Tam notarial alqı-satqı olunacaq sənədi var. Həyətin təqdim edirəm. Həyətinə tarqovu daşlar üzlənilib. Həyətin giriş qapısı burada nəzərdə tutulubdur. Giriş qapısının üzərinə çardaq yığılıbdır. Ətrafı tam yaşayışlıdır. Kompakt bir ərazidə yerləşir. Qazı, suyu, işığı daimidir. Kanalizasiya mərkəzi, kanalizasiya xəttidir. Evin xarici görünüşün bir daha təqdim edirəm sizlərə. Yerdən kürsülüdür, 4 daş kürsü üzərində tikilibdir. Bir sota yaxın da torpaq evin arxa tərəfində yerləşir. Evin həyətinin sağ tərəfində və sol tərəfində əkin üçün torpaq saxlanılıb. Masazır qəsəbəsində yerləşir. Yeni Bakı yaşayış kompleksinin arxa tərəfində yerləşir. Qiyməti ilkin olaraq 178.000 manata deyilir. Real müştərilərə qiymətdə endirim olunacaq. Birinci mərtəbənin dəhlizini təqdim edirəm. Dəhlizdən sağ tərəfdə ikinci mərtəbəyə qalxan pilləkən yerləşir. Birinci mərtəbədə qonaq otağı, yataq otağı, mətbəx, sanuzel yerləşir. Dəhliz, mətbəx, hamam otağı istipoldur. Qonaq otağını təqdim edəcəm dəyərli izləyicilərimiz. Zövqlə təmir olunmuş, tavanlı led işıqlar yığılmış, spotlardan istifadə olunmuş geniş qonaq otağı var. Qonaq otağının pəncərəsi birbaşa evin öz həyətinə baxır. Mətbəxi təqdim edəcəm. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Abunə oluncu hər yüklədiyimiz ev elanları ilə tanış olasınız. Mətbəxi təqdim edirəm. Mətbəxi genişdir, döşəməsi istipoldur. Mətbəxdən evin arxasındakı həyətə çıxışı var. Arxadakı həyəti təqdim edirəm. Bir sota yaxın da torpaq arxa tərəfdə yerləşir. Torpaq saxlanılıb. Burada da əkin üçün istifadə olunacaq torpağı var. Və evin arxa tərəfi də gördüyünüz kimi suvanıb və rənglənibdir. Dəhlizin sonunda birinci mərtəbədə yerləşən yataq otağı yerləşir. İki mərtəbəli evlərdə birinci mərtəbədə yataq otağının olması böyük şərtdir və bu evimizdə də birinci mərtəbədə yerləşən yataq otağı var. Hamam otağını təqdim edəcəm. Bura isə evin geniş hamam otağıdır. Hamam otağının döşəməsi istipoldur. Tavanı asma tavandır. İkinci mərtəbəni təqdim edəcəm. Birdən ikiyə qalxan pilləkən betondur. Üzəri bahalı taxta materialı ilə yığılıbdır. İkinci mərtəbədə 4 yataq otağı yerləşir, eyvan yerləşir və hamam otağı yerləşir. Hal-hazırda ikinci mərtəbənin dəhlizini təqdim edirəm. İkinci mərtəbənin dəhlizinə də fiqur verilib, spotlardan istifadə olunub. Keçək yataq otaqlarını təqdim edim sizlərə. İkinci mərtəbənin ilk yataq otaqlarından birini təqdim edirəm. Burada yerləşir yataq otaqlarından ikincisi və üçüncü yataq otağını təqdim edirəm. Dəyərli izləyicilərimiz, xatırladım ki, evimiz 6 otaqlıdır. 4 yataq otağı evin ikinci mərtəbəsində yerləşir. Bir yataq otağı birinci mərtəbədə yerləşir və bir qonaq otağından ibarətdir. Və sonda burada ikinci mərtəbənin hamam otağı yerləşir və bu hamam otağının da tavanı asma tavandır. Dəhlizin sonunda ikinci mərtəbənin eyvanı yerləşir. Bu evlə əlaqə saxlamaq üçün videonun başlıq bölümündəki nömrə ilə əlaqə saxlaya bilərsiniz.